Patient soyuğuda uzanıp Bəli. kardiyosenerin altında. Bəli. Ondan sonra belinde ağrılar yaranıp 6-7 ay bundan evvel bize olup mazi ilermişi ağrıları keçip girdi. Bildi özünü soyuğa verir, o yüzden de ağrılara göre müraciət edir. Aha, demek pasiyentte bel ağrılardı. Neçə ildir bel ağrısı var idi ilkin gelende? Neçə ildir beliniz ağrıyordu sizin? 3 ildən çox. 3 ildən çoxdur deyir belim ağrıyır. Aha, demek pasiyentte 3 ildən çox bel ağrısı var. Salam doktor, benim belimdə qabarma, qrija, bir de sürüşmə var. Ama sağ ombamın başında bir yumru var. Yine de bakmak lazımdı da, müalicə oluna bilər. Yani böyle bir şey değil. Müalicə etmək. Yani isteseniz Aygün Hanım'a müraciət edin. İsteseler buyursunlar, muayene ederek. Müalicəsi var. Esas mesele odur. Gəliniz, həkim özün müalicə planını tərtib eləsin. Doktor, ümumiyyətlə qrijalarla bağlı suallar gəlir. Yəni, soruşurlar ki, yəni, qabarma qrija varsa çoxsu əməliyyat məsləhət görür. Yəni, əməliyyatsız ya yırtığı qrijanı... Əməliyyatı neçə müddət çəkir bu müalicə? Bilirsiniz, əməliyyat özü də bir, necə deyərlər, travmadır. Yəni, göstəriş varsa, əlbəttə əməliyyat olunmalıdır. İstənilən əməliyyat özü bir travmadır. Bəli, biz o, keçən dəfə epilepsiya ilə bağlı göstərmişdik. Əməliyyatdan sonra müəyyən fəsadlar olur, müəyyən problemlər yaranır. Ona görə göstəriş varsa, əlbəttə biz özümüzlə baxırıq. Çox nadir hallarda biz də əməliyyata göndəririk. Çünki bu yırtıqların hamısı, əksəriyyəti müalicəyə tabi olur. Sadəcə insanlar var ki, dözmürlər, deyirlər tez ağrım keçsin. Əməliyyatdan sonra da reabilitasiya lazımdır. Əməliyyatdan sonra da gəlirlər ki, hələ ağrı var, gərginlik var. Biz o həmin insanlara da yenə demək, müalicələr edirik. Bunların hamısına təzədən iğnələr vururuq, fizioterapiya edirik, reabilitasiya edirik. Yəni, o demək deyil ki, əməliyyat elədi, qurtardı, getdi. Bəzən gedirlər əməliyyat edən həkimin yanına ki, doktor, bəs əməliyyat da eləmişəm, axı yenə ağrıyır. O da baxır, deyir, yara yeri tam saralıb, yəni mənim əlimdən nə gəlirsə, mən onu eləmişəm. Heç bir, yəni, bir şey yoxdur, nöqsan yoxdur. Siz gedin artıq ambulator şəraitdə müalicələrinizi alın. Yəni, əməliyyatdan sonra da müalicələr alınır. Onu deyə bilərik ki, əməliyyat bir dəfəli çarə deyil. Əməliyyatdan sonra təkrar yarana bilər yırtıq. Əməliyyatdan sonra olub insanlarda ki, təkrar yaranır, bəli. Hamıda yox. Məsələn, bizdə 5-6 xəstə olub ki, hətta eyni yerdə 4-cü, 5-ci bel fəqərəsində yırtıq olub. Bir dəfə sağ tərəfindən ediblər, bir dəfə sol tərəfindən ediblər. Həlbəttə ki, 3-4 ildən bir. 3-cü dəfə də yenə həmin nahiyədə yırtıq olmuşdu və yaxud da ondan bir fəqərə yuxarıda yırtıq olur.